Nano qurd var maskalarda. Sosial şəbəkələrdə tibbi maskaların üzərində qurdların olduğunu iddia edən videolar yayılıb. İddiaya görə maskalardakı qurdlar istinin təsirindən canlanır. Oxşar iddialar test çubuqları haqqında da yayılmışdı. Mütəxəssislər hər iki iddianın əsassız olduğunu bildirirlər. Alman məhkəmə biologu Mark Beneke maska və test çubuqlarında tərpənən cisimlərin parça lifləri olduğunu bildirib. Test çubuqları kimi maskalar da steril bir mühitdə hazırlanmır. Daha sonra sterilizasiya ilə mikroblar öldürülsə də, lazımsız toxuma lifləri qala bilir. Liflərə yaxın nəfəs aldıqda, havanın nəmi və istiliyi onları hərəkətə gətirə bilər. Elektrostatik cazibə qüvvələri də bu təsiri yarada bilər. Mikrobiologiya üzrə mütəxəssis Oliver Kim də mikroskop altında görünənlərin qurdlar deyil, tekstil lifləri olduğunu bildirir. Maskada qurdların olması iddiası saxtadır.